narkotikin təsiri altında avtomobil idarə edən 20 yaşlı sürücü saxlanıldı. Bakı-Sumqayıt yolunda qəza baş verdi, 2 nəfər həyatını itirdi. Qadın saxlanıldı, böyük məbləğdə pul və qızıl ziynət əşyalarını oğurladığını etiraf etdi. Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın Azərbaycana qarşı 10 iddiasından 7-sini rədd etdi. Köhnə tikinti bazarı sökülür, ərazidə böyük park salınacaq. Sahədə qalan məhsul, gülkələmi 35-40 qəpiyə satılır. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. TV Xəbərin saat 15 olan buraxılışıyla yenidən qarşınızdayıq. Mədəd Quliyev Müdafiə Sənayesi Naziri vəzifəsindən azad edilərək Təhlükəsizlik Şurası katibinin müavini təyin edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Ölkə başçısının digər sərəncamı ilə Vüqar Mustafayev Müdafiə Sənayesi Nazirinin müavini vəzifəsindən azad edilərək qurumun naziri təyin olunub. ETV Xəbərə baxırsınız. Bakı-Sumqayıt yolunda ölümlə nəticələnən ağır yol qəzası olub. Təkəri sıradan çıxdığı üçün sürücü nəqliyyat vasitəsini hərəkətdə olduğu ən sol zolaqda dayandırıb və zəruri təhlükəsizlik tədbirləri görmədən sərnişini ilə birgə nasazlığı aradan qaldırmağa çalışıb. Bu zaman arxadan eyni zolaqda yüksək sürətlə hərəkət edən digər avtomobil nasaz nəqliyyat vasitəsi ilə toqquşub. Nəticədə avtomobilin sürücüsü və sərnişini hadisə yerində dünyasını dəyişib. Onların ata və oğul olduğu müəyyən olub, hazırda faktla bağlı araşdırma aparılır. Narkotikin təsiri altında avtomobil idarə edən sürücü saxlanılıb. Binəqədə saxlanılan 20 yaşlı sürücünün sənədləri yoxlanılan zaman hərəkətləri şübhə doğurduğundan onun tibbi müayinədən keçməsi təmin olunub. Müayinə zamanı həmin şəxsin narkotik maddə qəbul etməsi müəyyən edilib. Eyni zamanda avtomobilindən külli miqdarda marixuan aşkar edilib. Sürücü izahatında şəxsiyyəti istintaqa məlum olmayan İran vətəndaşı ilə sosial şəbəkələr vasitəsilə əlaqə yaradaraq narkokuryerliyə cəlb edildiyini və həmin şəxs ölkəyə müxtəlif qanunsuz yollarla göndərdiyi narkotikləri qəbul etdiyini bildirib, faktla bağlı araşdırmalar davam etdirilir. Gəncədə 6000 dollar və 40000 manatlıq qızıl zinət əşyalarını oğurlamaqda şübhəli bilinən qadın saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə saxlanılan şəxs maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. O, ifadəsində törətdiyi cinayət əməlini etiraf edib, faktla bağlı araşdırmalar davam etdirilir. Paytaxtın Nəsimi rayonunda köhnə tikinti bazarı sökülür. Ərazidə həmçinin istismar müddətini bitirmiş digər obyektlər də sökülür. Bəzi sakinlərə artıq kompensasiya da verilib. Sözü gedən ərazi ilə bağlı bundan sonraki plan nədir? Daha ətraflı sujeti izləyək. Paytaxtın Nəsimi rayonunda söküntü işlərinə start verilib. Bir zamanlar tikinti bazarı kimi fəaliyyət göstərən ərazidə hazırda söküntü işləri davam etdirilir. Burada həmçinin 1-2 mərtəbəli kommersiya məqsədi ilə fəaliyyət göstərən obyektlər də sökülüb. Söküntü işləri Nəsib bəy Yusif Bəyli küçəsi ilə kəsişmədən Hənifə Ələsgərova küçəsinə qədər olan ərazini əhatə edir. İşlər hazırda Ceyhun Hacıbəyli küçəsində davam edir. Ərazidə obyektlərlə yanaşı 1964-cü ildə tikilmiş, istismar müddətini başa vurmuş 5 mərtəbəli tikili də söküləcək. Artıq binada yaşayan 45 ailədən 22-si kompensasiya alaraq evlərini tərk ediblər. Qeyd olunan ünvanda istismar müddətini bitmiş binaların, eyni zamanda qanunsuz tikintilərin söküntü işləri həyata keçirilir. Həmin ünvanda yerləşən qəzalı vəziyyətdə olan bina, kəskin qəzalı vəziyyətdə olan bina ilə bağlı vətəndaşlara bir dəfəlik kompensasiya ödənməklə həmin binaların söküntüsü işləri həyata keçirilir. Sürətlə davam edən işlərin bu ilin dekabrına qədər yekunlaşdırılması planlaşdırılır. Sökülən ərazidə isə böyük bir park salınacaq. Hürü Əliyeva, Rizvan Əkbərli, ITV Xəbər. Qazaxda gül kələmin yığımına başlanılıb. Bolluq olsa da məhsul sahədə qalıb. Səbəb isə alıcının olmamasıdır. Belə getsə tonlarla kələm sahədə xarab olacaq. Çıxış yolu axtaran fermerlər məhsulu ucuz da olsa satmağı düşünürlər. Gördüyümüz sahə 15 hektardır. Bizim problemimiz var. Məhsulumuzu sata bilmirik. Bizə sadəcə olaraq bir ambar lazımdır, soyucu lazımdır ki, biz bu malımızı qavlaşdıraq, yığaq ambara, lazım olan vaxtlarda da oradan çıxardaq, sataq.
Hektarlarla sahədə gül kələm əkən fermerlər yetişən məhsulu yığa bilməyiblər. Alıcı olmadığından və kələm də tez xarab olan bitki olduğundan günlərdir sahələrdə qalıb yığıma aparılmır. Təxminən 1 hektara 7000 manata qədər vəsait xərcləyən fermerlər deyirlər ki, tərəvəzi yay aylarında yaxşı qiymətə sata biliblər. Bölgədə gül kələmini əsasən Qazax rayonunun Çali kəndində fermerlər becərir. Bu il məhsul yüksək olsa da alıcılar azdır və eyni zamanda qiymətin aşağı olması fermerləri narahat edir. Məhsulun ilk yığımı zamanı qiymətlər yüksək olsa da, hazırda kələmin kiloqramı təxmin 35-40 qəpikdən satılır. Gözəl bir məhsuldur. Bunun Azərbaycanda da ən böyük fermeri mənəm demək olar ki. Mən bu ilki ildə bu malımı sata bilmədim. Bunun bazar algı-satqı məsələsi biraz ona görə problemdir ki, bunu xalqımızın hələ çox hissəsi yaxşı tanımır. Bu kələmin əkilib becərilindən sonra saxlanması üçün nə olardı ki, Qazax rayonunda qəşək bir böyük ambar tikilərdi. Bir hektara 25 ton məhsul verən gül kələmindən normal satış olduqda 30000 manata qədər gəlir əldə etmək olur. Lakin hazırda satışında durğunluq yaşanır. Bir hektar yox mu, 5 hektar əkərəm. 20 nəfər də işlədərəm, onlara çörək verərəm. Hal-hazırda getmir, ona görə də belə də qalıbdır. Məsələ rəsmi qurumlar səviyyəsində də qaldırılıb. Qazax Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirildi ki, fermerlər subsidiyanın artırılması barədə təkliflər ediblər. Fermerlərimiz 5 ilə yaxındır ki, gül kələmi növünün əkini ilə məşğul olurlar. Bu yeni əkin növü olduğuna görə, ona görə də bu kələm növünü hələ alıcılar yaxşı tanımadığına görə satışında müəyyən problemlər yaşanır. Belə ki, istəyərdik ki, rayonumuzda müasir tipli konserv zavodların və soyuducu anbarların tikilməsinə üstünlük verilərdi. Bu da, əgər bunlar olsaydı, fermerlərin həmin məhsulun satışında heç bir problem yaranmazdı. Qeyd edək ki, gül kələmi qulluq və zəhmət tələb edən tərəvəz növü olmaqla orqanizm üçün olduqca faydalıdır. Bu bitki orqanizm tərəfindən tamamilə həzm edildiyinə görə insan bu tərəvəzdən bütün vitamin və mineral kompleksini alır. Gül kələmi maddələr mübadiləsini yaxşılaşdırır, immun, həzm və ürək-damar sisteminin işini normallaşdırır, əsəbləri möhkəmləndirir. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Nərmin Kərim, ITV Xəbər, Qazax. Laçının Zabux kəndinə daha 25 ailə, daha dəqiq desə 103 nəfər yola salınıb. Bu dəfəki sakinlər də olduqca sevincli və həyəcanlı olublar. Əməkdaşımız Hürri Əliyeva səhər saatlarında yola düşən köç karvanını işıqlandırıb. Bugün Laçınlıların sevincinin həddi hüdudu yoxdur. Uzun müddətdən sonra onlar yenidən öz doğma yurtlarına, ata-baba ocaqlarına geri qayıdırlar. Hazırda Laçının Zabux kəndinə 25 ailə, 103 nəfər qayıdır. Bu dəfə Laçına yola salınan sakinlər Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonunda yerləşən yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələri idi. Çox sevinir, çox şadıq, sevincimizdə həddi-hüdudu yoxdur. Vaxtı ilə biz bundan gələn 31 il bundan qabaq qaydanda ağlaya-ağlaya göz yaşını biz qaydıq. Ancaq indi Allah'a min şükür sevincilə, belə çox istənilən qədər belə sevinməklə gedirik. Valla hislərimi deyə bilmirəm də, hislərim iki his arasında qalmışam. Həm sevinirəm, həm kədərlənirəm, həm öz rayonumuzdan ayrılıb gedirəm, həm sevinirəm ki, gedirəm azad olan torpaqlarımıza gedirəm. Çox sevincli gündür, kəndimə qayıdıram, Allah ölənlərə rəhmət eləsin, qalanlarında canı salamat eləsin, Allah hamıya qismət eləsin, hamıya. Oradan çıxanda 2 dənə uşaqla çıxmışam, haradasa 26-28 belə yaşım var, indi 54 yaşım var, çox sevindim. Nəhayət, vaxt gəlib və də yetişir, karvan yola düşür. Xatırladaq ki, indiyədək Zabux kəndində 71 ailənin, yəni 291 nəfərin daimi məskunlaşması təmin edilib. Hürri Əliyeva, Fərman Salahov, ITV Xəbər. İşğaldan azad olunan torpaqlarımızda təsərrüfat dirçəlir. Laçındakı Həkəri balıq təsərrüfatı da bu mənada həm balıq populyasiyasının artırılması, həm də ora yeni köçən sakinlərin məşğulluğunun təmin olunmasında əhəmiyyətli rol oynayacaq. Bu gedişlə gələn ildən Azərbaycan bazarında Laçın balığı görə biləcəyik. Təkcə biz yox, hədəf həm də xarici bazardır. Belə deyək də, biz
başlanğıc üçün yəni tələbat uyğun müəyyən qədər istehsal nəzərdə tutulub, amma getdikcə daha da inkişaf edəcək. Çünki hal-hazırdakı bizim bu təcrübəmizə görə bizim bu hava şəraitinin, suyun minerallığının çox olması, təbii mühitin təmiz olması, baxırıq ki, digər yerlərə baxanda bizdə balıqlar daha da inkişaf edir, yəni tez inkişaf edir. Bəli, balıq təsərrüfatı Laçın üçün yeni təcrübədir. İşğaldan öncə sözü gedən sahə fərdi qaydada inkişaf etdirilsə də, bu cür kütləvi balıq yetişdirilməsi bu ərazi üçün hələ təzədir. Ancaq sınaqdan uğurla çıxdığını deyə bilərik. Bu arada təsərrüfatda ekoloji normalar da gözlənilir. Ekoloji vəziyyəti nəzərə alaraq, burada təsərrüfatdan sonra süni göl yaradılıb. Məqsəd odur ki, buradan ki balığın çıxan çirkab suları o həmin göldə dindirilir, belə deyək də, çöküntü verir, ondan sonra çaya axıdılır ki, yəni ekoloji baxımdan çaya ziyan vurmayaq və gələcəkdə də biz həmin göldə o gölə uyğun digər balıq çeşidləri saxlamaq nəzərində tutmuşuq. Təsərrüfat sayəsində çalışanların biliyi və bacarıqlarının artırılması üçün artıq onlar kurslara cəlb edilib. Mütəxəssislərin hazırlanması bu sahədə uğurlu gələcəyə bir növ zəmanətdir. Buradakı məhsullar isə artıq 2025-ci ilin əvvəlindən satışa çıxarılacaq. Nərmin Kərim Səfər Nəzirov, ITV Xəbər, Laçın. Füzulidə əmək yarmarkası keçirilib. Məqsəd şəhərə köçən sakinləri işlə təmin etməkdir. Yarmarkada 20 işə götürən tərəfindən 200-ə yaxın vakansiya təqdim edilib. Məşğulluq tədbirinə qatılan sakinlərə vakansiyalar, iş öhdəlikləri haqqında məlumat verilib. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib, uyğun namizədlərin qeydiyyatı aparılıb. Füzuli şəhərinə köçürülmüş sakinlər içərisində indiyə qədər 73 nəfər işlə təmin olunmuşdur. 20 nəfər özünü məşğulluq proqramına cəlb olunmuşdur. 150-yə yaxın vətəndaşın məşğulluq tədbirləri cəlb olması üçün proseslər davam etdirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri tabeliyində Dövlət Məşğulluq Agentliyi ərazilərə köçürülmüş sakinlərin ilk öncə məşğulluq imkanlarını qiymətləndirilir və bundan sonra əhalinin hər hansı bir məşğulluq tədbirlərinə cəlb olması prosesləri başlayır. Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın Azərbaycana qarşı 10 iddiasından 7-sini rədd edib. Azərbaycan Xarici İşlər Nazirliyi bununla bağlı məlumat yayıb. Məlumatda qeyd olunur ki, Beynəlxalq Ədalət Məhkəməsi Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü bir daha təsdiq edib, Ermənistanın Azərbaycanın Qarabağ üzərində suverenliyini şübhə altına alan tələbini rədd edib. Məhkəmə həmçinin Azərbaycanın bütün hərbi və hüquq mühafizə orqanlarının şəxsi heyətinin Qarabağ bölgəsindən çıxarılması ilə bağlı əsassız və gülünc tələbi də rədd edib. Müvafiq ittihamlarla saxlanılan qanunsuz separatçı rejimlə əlaqəsi olan şəxslərlə bağlı Ermənistanın iddiası eyni şəkildə təmin edilməyib. Məhkəmə Azərbaycan hökumətinin Qarabağın erməni sakinləri ilə bağlı artıq bəyan olunan siyasətini qəbul edib. Ekspertlərin fikrincə, məhkəmənin qərarı beynəlxalq müstəvidə Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə olan hörməti bir daha təsdiqlədi. Beynəlxalq Ədalət Məhkəməsi beynəlxalq hüququn norma və prinsiplərinə söykənir, BMT nizamnaməsinə uyğun olaraq davranır və təbii ki, Ermənistanın iddiaları faktiki olaraq Azərbaycan suveren hüquqlarının əleyhinə olduğu üçün, eyni zamanda BMT nizamnaməsi ilə tamamilə ziddiyyət təşkil etdiyi üçün onlar heç bir halda təsbit oluna bilməzdi və Ermənistanın xeyrinə bu müstəvidə hər hansı bir qətnamənin çıxarılması mümkün deyildi. Bayraktar TB3 pilotsuz uçuş aparatının 7-ci sınağı uğurla tamamlanıb. Uçuşun görüntülərini şərhsiz təqdim edirik. Thank you.
Filippində baş verən zəlzələdə azı 6 nəfər ölüb, 2 nəfərin isə itkin düşdüyü deyilir. Məlumata görə zəlzələ 6.7 bal gücündə baş verib. Yeraltı təkanların episentri təxminən 679 min nəfər əhalisi olan General Santos şəhərindən 60 kilometr cənubda yerləşir. Zəlzələnin ocağı 78 kilometr dərinliyidə olub. Hazırda ətraf mühiti çirkləndirən əsas faktorlardan biri də plastik tullantılardır. Ötən əsrin ortalarında bərk məişət tullantılarının tərkibində plastik tullantıların miqdarı cəmi 1% idisə, hazırda bu göstərici 12%-dən çoxdur. Ən əsası isə plastik tullantılar təbiətdə 100 illər ərzində parçalanmır. Sujetdə barəsində bəhs edəcəyimiz plastik emalı zavodu il ərzində 200 min ton tullantını emal edəcək. İsveçdə dünyanın ən böyük plastik emalı zavodu fəaliyyətə başlayıb. Müəssisə il ərzində ölkədə atılan bütün plastikləri, yəni təqribən 200 min ton tullantını təkrar emal edəcək. Yalnız bir neçə plastik növünü ayıra bilən ənənəvi çeşidləmə zavodlarından fərqli olaraq, burada 12 növ plastik tullantı emal etmək mümkündür. Zavodda hər növ plastik ayrıca çeşidlənir. Gördüyünüz kimi burada keçub, çox sayda şirniyyat qabları, ümumiyyətlə müxtəlif növ plastik mövcuddur. Ayrıca çeşidlənən hər bir konteyner daha sonra təkrar emala göndərilir. İstehlakçılar artıq zavodun fəaliyyətinin nəticəsini görürlər. Paytaxt Stokholmdakı supermarketlərin birinin rəflərində yuyucu vasitələr yeni qablaşdırmada satışa çıxarılıb. O, 95% təkrar emal edilmiş plastikdən hazırlanıb. Bugün dünyada il ərzində təxminən 8 milyard ton plastik istehsal olunur. Dünyanın əksər ölkələrində bu miqyasda tullantı ilə mübarizə apara biləcək emal müəssisələri yoxdur. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının məlumatına görə 2060-cı ilə qədər dünyada plastik tullantıların miqdarı demək olar ki, 3 dəfə artacaq. Bu kütlənin təxminən yarısı zibilliklərə atılacaq, 5-də birindən az hissəsi isə təkrar emala yönləndirilə biləcək. Yaponiyalı sənətkar Takahashi Mami ənənəvi Yapon incəsənətini, kintsugi və mokuhanga sənətlərini Bakıdakı Yaponiya sevərlər üçün canlı təqdim edib. Əsərlər sənətsevərlər tərəfindən böyük maraqla qarşılanıb. Tədbir Yaponiya səfirliyi və Abad Publik Hüquqi Şəxsin birgə təşkilatçılığı ilə keçirilib. Daha sonra xüsusi bu gördüyünüz kimi nazik taxta parçasından istifadə olunur ki, onun üzərindəki artıq olan hissələri silmək və onları yönçülmək. Bu iki incəsənət növü Yaponiyada yayılan ən qədim incəsənət növlərindəndir. İllər boyu onlar qorunub saxlanıb və bu gündə qorunmaqda davam edir. Çox gözəldir ki, biz bu ənənəni Azərbaycana təqdim etmək şansına sahibik. Ötən il Azərbaycanla diplomatik əlaqələrin 30 illiyini keçmişik və bu çərçivədə biz çox tədbir həyata keçirmişik. Ümid edirik ki, bu tip tədbirlər davamlı olacaq. Bu sənətkarlıq sahəsinin maraqlı etməkdir əsas məqsədimiz ki, gənc nəsil əl işi sənəti ilə məşğul olsun. Çünki gənclər gəlirli sahələrə daha çox maraq göstərirlər və əgər əl işi sənətkarlığı gəlirli sahə olmasa, deməli ona maraq da göstərilməyəcək. İTV Xəbərdən bu saata çatdıracaqlarımız bu qədər. Saat 18-də yenidən qarşınızda olacağıq. Salamat qalın.